Salam hörmətli izləyicilər, sabahınız xeyir olsun. Aprel ayının 29-unda qoyun növbəmiz gəldi. Keçən növbəmiz aprelin 20-sində idi. Həmin gün hava da yaxşı idi. Bir həftə müddətində hava yağıntılı oldu. Bugün yenə hava tutulub, buludludur, külək əsir. Həm də soyuq. Keçən növbədən bu növbəyə heç nə dəyişməyib. Yenə qoyun qaçır, yenə ot yaxşı gəlməyib. Yenə canavar təhlükəsi. Hər qoyuna gedən xəbər gətirir ki, ehtiyatlı olun, tək bir yalqız ox var. Gizlənir, heyvan gedəndən sonra arxadan tutmağa çalışır. Ən təhlükəsi odur. Burada yalqız ox. Ancaq 3-4 dənəsi də bir yerdə var. Onlar da təhlükəlidir. İki tərəfdən təpirlər qoyun sürüsünə. Çoban bilmir hansına tərəf geçsin. Hələ bilmirəm istiqamət aradı. Qoyun hara geçsə, mən də arxasını yığıb yolların arxasınıza gedəcəm. Ancaq əvvəldən elə yer planlaşdırmaq lazımdır ki, yağış yağında bir örtü olsun, daş dibi. Heç olmasa daş dibində quru odundan zaddan tapıb yandırmaq olsun. Bəlkə də kətdə sonuncu növbəm olacaq. Ola bilsin ki, may ayının birindən Mamet sürüsün çıxa da heyvanları da təhvil verək ona. Həm qoyuna getmək, həm ev işlərinə məşğul olmaq çətindir, çatdırmaq olmur. Mamedin işi bir tərəflidir, heyvanı götürüb gedir. Həm də iş başlayandan sonra qoyun növbələrinə getmək mümkün olmayacaq. 5 dəqiqədir ki, başım boşladım, yeslər artıq hatdadır, o biri yamaçda. Yalaşandan sonra narahat oluram. Sağ olun, hörmətli izləyicilər, bugün çoxlu videolarımız olacaq. Bildirişləri gözləyin.